işgəncələrlə bağlı mən demək istəyərdim ki, Rəşad Ramazanov, yəni İlkin Rüstəmzadənin həbsini məhkumiyyətlərini təşkil tanışırsınız. İlkin Rüstəmzadənin başına gətirən hər bir, yəni ki, bu işgəncələr hamısını Rəşad Ramazanov deyən ki, başına gətirilibdir. Sadəcə, mən gec, belə deyədən, xəbər tutmuşam, çünki Rəşad məndən gizlədibdir uzun müddət ona görə. Məsələ belədir ki, Rəşad Ramazanov, deməli, özüm əsasən deməli işgəncələrə məruz qalır. Həbsxananın, kisələr həbsxananın deməli rəis müavini Şakir Gəniyev tərəfindən, yəni zorakılıqlara məruz qalır. Rəşad Ramazanov deməli məlumat verdiyinə görə özünün, mən son iyun bayın 6-sı yəni ki, onunla görüşdüm və mənə bəli, özü də yəni ki, bir daha təsdiqlədi ki, mən yəni hər həftənin bir ya iki günü səhər saat 9-dan axşam saat 8-ə qədər ənənəvi karsistemiyə yonu, yəni ki, başqa bir cəza otağında, yəni ki, cəzalandırılıram və mən orada tək də deyiləm. Haradasa 30-40 nəfər, yəni ki, otağa yığılır, yəni oranın hətta ayıqlı olsuna qədər yəni yoxdur, yəni ki. Sadəcə olaraq orada insanlara mənəvi zorakılıq çox tədbiq edilir. Hətta deyərdim ki, orada Rəşad Ramazanovun işgəncəsində təkcə Şakir Gəniyev deyil, digər əməkdaşları Ceyhun adlı, Səbunə adlı və digər birinin adı Şahid adlı bəli əməkdaşlar bu zorakılıqda birgə iştirak edirlər. Eyni zamanda Rəşad Ramazanov bildirdi ki, bu onunla bağlıdır ki, onlar Rəşad Ramazanovu deməli, əhv vərəqəsi yazdırmaq məsələsidir, onun mənəvi cəhətləsindirmaq məsələsidir. Hansı ki, Şakir Gəniyev özü bunu dili ilə bildirmişdir ki, bildirib Rəşada ki, mən səni mənəvi olaraq öldürməyə çalışacağım və bundan əl çəkməyəcəyəm. Bu məsələ belədir. Məsələ belədir ki, artıq Rəşad Ramazanov 6-cı ilin içindədir ki, qeyri-qanuni olaraq həbsdədir. Bu həbsin, belə deyək də, 3/2-si ilə qanuna, yəni ki, bu insan növbəti ildə məhkəmə ilə qərarı ilə bəlkə də bu adam azadlığa da çıxa bilər. Lakin bunlar sadəcə olaraq Rəşadı sındırmaq cəhətdən, bunlar deməli, bu məhkəməyə mane olmaq, yeni fitnə fəsad törətmək məqsədir, yəni ki, bu onları mən düşünürəm ki, edirlər. Bunun da təbii ki, Şakir Gəniyev mən düşünürəm ki, öz başına deyil və bu adam haradasa bəli, yuxarılardan bəli, bu qərarı alır və bu əmri də yerinə yetirir. Hələlik deyəcəm bu qədər ona görə ki, ayın 6-sını Rəşadla heç bir əlaqəm olmuyub. Eyni zamanda pensionar xidmətə mən rəsmi olaraq məktub göndərmişəm, oradan da heç bir cavab almamışam, qaynar xəttinə də zəng vurmuşam, heç bir cavab almamışam işin gedişatı ilə bağlı. Ona görə də məlumatım belə deyək də məhduddur bu barədə. Başqa ikinci də gözləyirəm, Rəşadın zəngini gözləyirəm. Gələk nə olacaq? Eyni zamanda pensionarın dayanacağını gözləyirəm. Təbii ki, mən onlara nisbət heç bir gözləntim yoxdur. Sadəcə olaraq, rəsmi olaraq mən müraciət etdim ki, bu başqa cür düşünməsinlər. Yəni, ilkin olaraq mən onlara müraciət etdim və sonra öz Facebook səhifəmdə, yəni ki, qısa bir status yazdım. Bu qədər deyəcəm. İşgəncələr formalarından bağlı. İşgəncələr forması odur ki, səhər aç su sınavlandır bu insan və son deməli həftə isə deyək Şakir Gəniyev artıq Rəşada əl də qaldırıbdır. Və deyək ki, mən səni belə deyək ki, həm mənəvi cəhətdən öldürmək, həm fizik olaraq mən səni belə deyək ki, istəyirəm ki, səni qıcıqlandıram və sən də mənə əl qaldırıbdır. Bunu mən nə deyəcəm? Bunun artıq aşkar aydındır ki, məsələ nədir? Yəni ki, burada onların məqsədləri nədir, bu hakim bilmir. İşgəncə belə, yəni Rəşad yazardı, o əlinə qələm götürməsin, o gördükləri bütün o negativ halları yazmasın, qeyd etməsin, onları bəli çatdırmasın. Rəşadın dəfələrlə yəni yazdığı bütün yazdığım materiallar onun əlindən alınıb, cırılıb, yandırılıbdır. Yəni o çox az hallarda mənə nəsə öpdə bilir, təsəvvürümüzə gətirin. Bəli, Karsa salınında da yəni ki, onun yəni ən böyük belə deyək, o deyək ki, mənim ən böyük əsərimi sanki əlindən aldılar və məhv elədir. Və bu ona çox, oradan da psixoloji olaraq çox pis təsir etmişdir. Və deyək ki, o Karsda qalmaq mənim üçün daha az işgəncədir, yəni ki, mənim əsərimin orada məhv olunması. Budur yəni ki, Rəşada qarşının təzifləri. Sən əlinə qələm götürmə, sən əlinə təsəvvizə gətirmək ki, mən ora gedəndə boş dəftər aparanda belə o qədər onlar narahat olurlar, kənki açırlar, vərəqlər, deyək ki, heç bir şey yox, boş vərəqdir, baxın da.
Quran-ı Kerim aparıram oxumaq üçün. Onu da Allah yoxluğunda deyirəm ki, bu Quran-ı Kerimdir. Burada artıq heç bir şey yoxdur. Burada kimisə diktəsinə yazsın, heç bir yəni ki, qeyri qanlı bir kitab yoxdur, yazı yoxdur yəni ki. O dərəcədə yəni Rəşidə qarşı çox təsir çoxdur. Yəni mən apardığım kitabları demək olar ki, keçirdə bilmirəm içəri. O kitab oxuya bilmir. Yəni informasiyasız qalıbdır. Belə budur, təcrübə işgəncələr hələ ki budur. İsmail Akın. İsmail Akın.